Kanala abone olmayı ve bildirişler açmayı unutma. Fəsil 8. Yaxşı və Melov. Melov nədir? Alam, Melov nədir? Ala, təntidin Melov nədir? Yaxşı və yumuşaq. Belə bir şey tərcümə olunub. Fine and Melov. 8-ci fəsil. Mən biləm, məsələ biraz çətin idi son vaxtda. Bəli, mən darıxmışam Sunny ilə Kay-də. Bu dəfə yox. Söz edim, mən işləməliyəm. Bu vəzifəyə çatmaq üçün illər lazım olub mənə. Mən onu itirmək istəmirəm. Kay-in indi 20 yaşı var. O özündən qayğısına qala bilər. Sunny də sənindəndir. Mən tükənmişəm deyir. Onlar bu haqda sonra danışaq. Okey, fine, yaxşı. Gözəl gündür, gəl onu məhv eləməyək. Razı. Və bura çox gözəldir yer olaraq. Elə, o da deyir, möhtəşəm. Mən sənə bir şey göstərməliyəm. Nəyi? Deyə biz qayıq səyahətinə gedirik. Və belə demir, görürsən oradakı evi? Ha? Onu sevirsən, xoşuna gəlir? Qəşəng evdir. Yaxşı, o indi bizimdir. Hə? Ciddisən? Bəli. Bu möhtəşəmdir. Deyəsən, arada anlayış tapdılar, yaxşı oldu, yoxsa? Bəs niyə düzəlmir? Düşün burada eləyə biləcəyimiz şeylər haqqında. Barbekü eləyə bilərik yayda və bağda dincələ bilərsən. Bütün bunlar hamısı çox qəfildən oldu. Gedək içəri, xoşuna gələcək. Okey. Biz burada çox xoşbəxt olacaq, söz verirəm. Nə qəşəng evdir, bax. Adam belə ev ola. Bir də güclü interneti ola da, yəni internet. 4 il bundan əvvəl bu evi aldıq. Deməli, xilas eləmək üçün bir vasitə idi. Bütün bunlar hamısı lap əvvəldən yalan imiş. Mən danışmaq istəmirəm, niyə ona başa düşmüsən? Bizim ailəmiz sən danışmaq istəmirsən deyə parçalanır. Elə bir-birimizə sadəcə qulaq asıb kömək eləməliyik. Çox çətin deyil. Yox. Bütün buna kifayət qədər uzun müddətdə eləmişik, cəhd eləmişik. Kay, oyan, oyan. Gəl oynayaq. Uy bülə. Uy bülə. Pardon, amma söydüm deyəni. Uy da, çox kədərdir. Niyə danışmaq istəmirsən? Sən ikimizin yerimizə çox danışsın. Mən istədiyim yerim sülhdür sadəcə. Sən isə həmişə hörmətsizlik eləyirsən, deyinirsən, pazlayırsan, məni tək burax. Uf, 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 yaxşı, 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 yaxşı. Gəl, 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 onu ver də, qalq hoppan, ver oradan onu. Xatirələr toplamalıyıq yenə. Aha, təmizləməliyik. Söv, biz buranı keçmişik, bura boss fight-a oxşuyur, yəni. Saniyə kömək elədi, indi burada bunları kömək eləyik. Deyir, özün tək özünə qapansan, yaxşı olmayacaq heç. Nə kişilə deyirsən, əvvəl yaxşı olub. İndi danışırlar, niyə kömək eləmir, niyə qışqırırsınız ikiniz də? Niyə yenə qışqırırsınız ikiniz də? Vəbşəm, danışırlar, valideynlər danışır.
Bir dənə hasta buradadır. Gəlin bunu da tez götürün, qara gedələrə dönüşməmiş. Aha. Əvvəlcədən xoşbəxt idi, bax sənin üçün kifayət deyildi, kifayət idi ki. Kişi deyir, nə? Uşaqlar imiş problem ortada. I can't believe you. Please stop. Stop fighting. And listen to each other. Help each other. Why isn't it enough? Niyə bu kifayət deyil? Onlar bir-birinə qulaq asır, bir-birinə başa düşməyə çalışır. Niyə bu kömək eləmir? Hə, kişi deyəsən uşaq söhbətini ortaya atdı. Qadın da deyir uşaq haqqında sən lap əvvəldən danışdın da. O da deyir nə olsun, yəni adam vurulanda, sevgili olanda artıq şeylər danışa bilər də vaxtından tez. Yəni demək deyə istəmir, prosto. Aşım, qara gədələrdən təmizləyək. Hə. Tak, burada var Şarik, gəl. Gəlin Şarikə kömək eləyin, davay uşaqlar. Vəsə, sal aşağı, ay sal, davay gəl. Kate təəccüblənir ki, niyə kömək eləmir də, danışılır. Bəs niyə uşaqlar istədiyini yalan dedin? Yox, mən istəyirdim sonradan, amma... Sən tələsdin. Hə, arva tələsib deməli. Deməli, bunlar araları dəyməyə başlayan vaxtı qadın uşaq istədi və uşaq oldu deyə biraz problem oldu ortada. Elə bilir ki, xoşbəxt eləyəcək onu, arvad, yəni qadın elə bilir ki, xoşbəxt eləyəcək, amma tam əksini oldu, biraz fərqli oldu nəticə. Aydındır. Kişi deyir, mən uşaqları istəyirdim, sadəcə sən tələsdin, o da deyir, elə bilir, xoşbəxt olacaq, vəziyyəti xoşbəxt eləmək istədim səni. Ümumiyyətlə, hər şey xoşbəxt olsun, yəni xoşbəxt olaq istədik. Ala, bunlardan qaçıram deyə fikrim yayınır, bilmirəm nə danışıram, nə tərcüm eləyirəm. Davay, gedin, götürün onu da. Bax, bu sonuncudur mən biləm. Elə? Qeyd elə bilir ki, bütün hər şeyin problemi odur. Özü yəni. We can still fix this. Bütün hər şeyi yenə də düzəldə bilərik. Vivian, yox. Biz bacarmarıq. Biz üzə hər şeyi cəhd eləmişik. Hər şeyi yoxlamışıq. Sevgisiz həyatda necə də uşaq böyüdə bilərəm? Necə bunu düşünmüşəm? Yo, dayan. Mən həmişə səni sevmişəm. Hamınızı hələ də sevirəm. Mən istəmirəm, uşaqlar bundan keçsin, bu problemlərdən. Ona görə də sadəcə bəzən buraxmalısan, bilmirəm. İrəli gedib sağala, yəni düzəldə bilərsənmə? Belə bir şey. O, yox, Kay! Kay! Prinses! Ailəsi yenə deyəsən, ailəsinin arasında yumuşaqlıq yarandı, yəni hələ də düzəldə bilərik. Aha, anası atası gəldi. Valla, heç oxşamırlar öz vəhşi şeylərinə, analoglarına. Kay isə hələ də qarad. Deməli, hələ qutarmadı oyun. Lap əvvəldən uşaqlar imiş problem, uşaqlar da problemi həll elədi. Yəni, arada deyəsən bir-birini qulaq astılar, eşitdilər və arada qərara gəldilər ki, uşaqların xətrinə
düzeldi hələ də. Amma key hələ də qaradır. Ola bilər ki, qara key öz sevgilisinin də olan problemləri düzəltməlidir. Və o böyük qayıq ev burada. Mama, papa, no. They turned into humans too. So they did the right thing. Ha, onlar da insana döndü, deməli düzələdilər. Onlara görə çox xoşbəxtəm. Mama, mən hələ də monstrum, vəhşiyəm. Onda özünün problemini həll eləməlidir. Ta kara getməli evə tərəf. Nəsə deməyə çalışır, amma başa düşə bilmirik. Bundan əlavə mən nə eləməliyəm? Gedə görək nə eləməlisən, bundan arxası da sürək. Bunların deyəsən o evini qayığa çeviriblər burada. Burada iki variant var, ya Kane öz sevgilisi ilə problemini düzəltmək idi, ya da ki özünün daxili problemlərini düzəltmək məsələsi var. Yaxşı, gedək görək hansıdır. Balıqlar falan. Yığmadığımız butulkalar qalıb, xeyli quşlar var, huhu eləməyə lazım olan. Heç vaxt düşünməzdim ki, bu qədər irəli gedə bilərəm. Ailəm, Sunny, bu qədər məziyyət çəkən, mənim çox şadam ki, onlar yaxşıdır. Onlar rahatlamış görünür. Hətta xoşbəxt. Həmən o monster qismən düz idi. Mən biləm ki, ana və ata və bunu sevir. Mən baca bilmirəm. Mən bacara bilmirəm ki, bir insanı bu qədər sevəsən və yenə də sağ ol deyəsən. Sağ ol deyəsən də yenə də sağollaşasan da, yəni aralaşasan, uzaqlaşasan. Qızı tapmalıyıq, o parlaq qızı. O qız deyir hanı. Və buralar buza döndü, soyuq deyir, o soyumağa başladı buralar. Əslində çox məntiqli bir, çox mənalı bir cümlə işlətdi oradakı deyir. Dəhşət sevdiyim bir adama sağ ol deyib necə, yəni, sağ ollaşa bilərsən, necə ayrıla bilərsən adamdan. Və üçün, sözün canı sevgi hər şey həll edir. Tak, nobody gets me but you. Heç kim məni başa düşmür ancaq sən. 9-cu fəsildir. Okey.